Şərtlər asan olsa da, qiymətlər və aylıq ödəniş mənzil arzusunda olanlar üçün əl çatan deyil. Söhbət MTK-ların daxili kreditlə verdiyi mənzillərdən gedir. Yeni tikili binalarda daxili kreditlə satışa çıxarılan mənzillər əksər hallarda 36 və 60 aylıq kredit şərti ilə təklif edilir. Paytaxtda mənzil qiymətlərinin 100 min manatdan baha olduğunu nəzərə alsaq, yeni mənzil sahibi olmaq istəyənlər aylıq ortalama 2 min manatdan çox pul ödəməlidirlər. Məncə müddət artırılsa yaxşıdır. Çünki hər adam onu ödəyə bilmir də. İndi 36 ay yox, heç olmasa bir 48 ay olsa yaxşıdır da. Yəni ödəyə bilsin vətəndaş. Biri var 10 ilə 4500 ödəyə, biri də var ki 15 ilə 2000 ödəyə. Bu faiz məsələsi də var. Faiz olaraq daha çox ödəyirlər. Ev məsəl üçün 10 ilə götürsə gəlir 100 minə, 15 ilə gəlir 150 minə. Eyni qaydada daha çox ödəməli olurlar. Onu təşrif eləyərdim ki, faizləri biraz aşağı eləsinlər ki, insanlar da maaşlarımız da çox əldə yüksək olmadığına görə insanlara da rahat olsun ki, çox əldə faiz ödəməsinlər. Əmlak ekspertlərinin sözlərinə görə, 3 və 4 otaqlı mənzillərdə qiymətlər yüksək olduğundan bəzi binalarda aylıq ödəniş 5000 manatdan da çox olur. Şirkətlər isə daxili kredit müddətinin uzadılmasının marağında deyirlər. Xüsusilə Bakı şəhərində tikinti şirkətləri son 3 ildə, 4 ildə deyərdim ki, xərcləri həddən artıq çoxalıbdır. Öncəki illərdə bəzi tikinti şirkətləri hətta 5 və 6, 7 ilə qədər daxili kreditlə bu şərtləri təklif edirdi. Amma son illər bildiyiniz kimi şəhər salmaya vacib əlavələr edildi, düzəlişlər edildi. Bu da tikinti şirkətlərinin xərclərinin bir əvvəlsə daha da artmasına səbəb oldu. Buna görə də ikinci şirkətləri minimum 3 ya 5 il ərzində daxili ipotekanı təklif edir. Ekspertlər onu da bildirirlər ki, tikinti şirkətləri investisiyanı əksər hallarda biznes kreditləri hesabına əldə edirlər. Elə buna görə də onlara xərclərin qısa müddətdə ödənməsi maraqlıdır. Bu tikinti şirkətləri, MTK-lar deyərdim, yəni bu layihə başlamamışdan əvvəl padratlı şirkətlər var burada. Bundan əlavə olaraq bir çox banklardan kredit götürülür yüksək məbləğdə. Əlavə olaraq şərik ortaqları olur bu məsələdə. Onlar xərclər çox olduğundan daha uzun vadəli kredit təklif edə bilmirlər. Ekspertlərin sözlərinə görə, tələb təklifdən çox olduğundan və əsas investisiya aləti kimi bir çox insanın daşınmaz əmlakı seçməsi səbəbindən mənzil bazarında qiymətlərin daha da artması qaçılmazdır. Nərmin Məmmədhəsənli, Yusif Kərimli, Səbuhi Mustafayev, Xəzər Xəbər.